Payız fəslinin gəlişi, eləcə də havaların qeyri-sabit keçməsi əhali arasında soyuq dəymə və qripin artmasına gətirib çıxarıb. Boğaz ağrısı, qızdırma və halsızlıq əlamətləri ilə müşahidə olunan bu xəstəliklər həm uşaqlar, həm də böyüklər arasında yayılıb. Elə bu məqsədlə Səhiyyə Naziri Oqtay Şirəliyev 2019-2020-ci ilin payız-qış mövsümündə Respublikada qrip və kəskin respirator xəstəliklərə qarşı profilaktik tədbirlərin gücləndirilməsi barədə əmr imzalayıb. Sənəddə 2019-2020-ci ilin payız-qış mövsümünün başlaması ilə əlaqədar əhali arasında qrip və kəskin respirator virus infeksiyalarına qarşı profilaktik və eksepidemik tədbirlərin, həmçinin infeksiya üzərində epidemioloji monitorinqin gücləndirilməsi məqsədi Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin tibb idarə və müəssisələrinin rəhbərlərinə müvafiq tapşırıqlar verilib. Əhali arasında qrip və kəskin respirator virus xəstəliklərinin profilaktikası məqsədilə sanitariya marifi işinin aparılması, ümumi təhsil və məktəbəqədər uşaq müəssisələrində tibb müşahidələrinin aparılmasının təşkili, qripə şübhəli xəstələrin, xüsusən uşaqlar və yaşlı əhalinin hospitalizasiyası üçün xüsusi palataların ayrılmasının təmini, zəruri hallarda tibb müəssisələrinin məhdudlaşdırıcı rejimin tətbiqi, tibb personalının fərdi qoruyucu vasitələrdən, yəni maskalardan istifadə edilməsinin təmini göstərişləri əmrdə əks olunub. Eyni zamanda ölkənin şəhər və rayonlarının gigiyena və epidemiologiya mərkəzlərinin rəhbərlərinə profilaktik dezinfeksiya işlərinin gücləndirilməsi, qrip və kəskin respirator virus xəstəliklərinin müalicəsi üçün dərman preparatlarının ehtiyatının yaradılması, ümum təhsil və məktəbəqədər uşaq müəssisələrində, habelə tibb müəssisələrində sanitariya və gigiyena norma və qaydalarına, dezinfeksiya rejiminə ciddi riayətin gücləndirilməsi kimi əhəmiyyətli göstərişlər də verilib. Hər halda xəstəliyə tutulub onunla mübarizə aparmaqdansa həkim məsləhətinə qulaq asmaq daha yaxşı olardı. Bu xəstəliklərə əsasən soyuq dəymələr, kəskin tənəffüs infeksiyaları, hansı ki daha çox kontagiozdur, keçməyə meyllidir və müxtəlif kollektivlərdə, tələbə, şagird kollektivlərində daha çox yayılmağa meyilli olan xəstəliklərdir. Bu hallardan necə çıxmaq olur? Məsləhət görülür, vitaminlərlə bol meyvələrin, tərəvəzlərin qəbuluna daha çox üstünlük verilsin. Hava şəraitinin dəyişməsi ilə, tez-tez dəyişməsi ilə əlaqədar olaraq özlərinin geyimlərinə cəmatın fikir verməsi daha yaxşı olar. Yəni gündəlik yay geyim formasına çıxmaqdansa əlavə paltar götürməkləri də məqsədə uyğundur ki, belə xəstəliklər, soyuq dəymələrin qarşısı alına bilsin. Sağlamlığımız öz əlimizdədir. Çalışaq, xəstələnməyək.